Dinlədiyiniz, elə inanın ki, 11 min şərt qulun verilməsi, qazilərin hüquqlarının müəyyən qanun verilməsi. Allah çəkəyə sayılır. Əksəriyyəti mənim tərəfə. Allah sizə var. 11 mini şəhid ailələri məclisin qabağına gələndə özləri tələb edə bilər ki, ancaq Fazil Mustafa. Çünki siz haqq sözünü deyirsiniz. Bax, yəqin ki, bunu gedib qaldırdım onu və dəfələrlə də yazılı müraciət edərdim. Axırı o məsələ həllini tapdı. Ona demək istəyirəm ki, desəz də deməsə, biz onsuz da cəmiyyətin hansı təbəqəsi olsun, ona şöhrət naminə yox, filan naminə yox. Vicdan məsələsi. Fazil müəllim, biz hər zaman 80 manatı da orada qaldırmış zəhmət. Mən qaldırdım, qaldırmışam da. Bir dənə baxmadan da. Bu məsələni, xüsusi özlə mən biraz da məsələni biraz başqa cür əsaslandırıb qaldıranda birbaşa təsirə doldur. Elə. Allah cəmiyyəndə olsun. Ona yarar. Bir iki ay bundan qabaq Nərmanovda yazdığınızda yığıncağımız oldu, uşaq Azərbaycanımızı qazı. Orada da söhbət qaldırıldı. İndi bir dənə şey var. Bax, məsələ şəxsən mən güllə yarasanmışam. Qanım tökülüb Qarabağ torpağına. Bizə o barədən də orada söz getdi axı ki, o güya müzakirə olunur ki, məsələ o yaralanıb, məsələ əlillik almır. Gərək mən öləydim, ya qılçamın biri yox, qolum yox olurdu ki, mən əlilliyimi, əlillik istəmirəm. Yəni o sığorta pulu 80 manat, yəni o yaralanana da 80 manat. Yaralanana biz çeyimiz alıb gətirmişdik, ora veteranlar. Top atıb, ona da 80 manat. Bax, bu söhbət var da. Yox, ona o mənada yoxdur, qardaşım. Yəni tam, bax gəlin bunu belə edək, bunu xırda detal olaraq danışmayaq. Sizin olsunuz, hardadır, mən bunu gələcəm. İnşallah, polis idarəsi ilə üz-üzə. Asan xidmətin yanında. Asan xidmətlə üz-üzə, mən olsun. Orada mən bu qazıya girəcəm. Hər həftən birinci olsun, hamını gəlir. Allah kərimdir. Sonra mənim. Birinci gün orada olsun. Ben de bir çok incirdim. Niye göreyim? Birinci karma, ikinci karma söhbette atma. Onu ele... Birinci karma maddesi olmasa ikinci olmayacak. Onu ele meyen ben de gözden salmaya çalışıyor. Onu biz böyle direştirici. O demeyi var. Bu adı işletmek doğru değil. Doğru değil. Doğru değil. Bak başa Fazıl Bey'im. Karabağ abilerinden görüş kötüden. Kaç şey edelim sizden. Söhbeti özür dilerim. Gələcək.